Qarabağ döyüşlərində həlak olanların kreditləri və hesablanan faizlər tam silinir. Azərbaycan Banklar Assosiasiyası dekabrın 2-də bu barədə məlumat yayıb. Assosiasiya bildirir ki, hərbiçilərin və zərər görən vətəndaşların dəstəklənməsi məqsədi ilə banklar yekdil qərar alıb. Sentyabrın 27-sində Qarabağda başlayan döyüşlərdə və 44 gün davam edən mübarizədə həlak olanların borcları silinir. Yaralanmış əskərlərin borcuna görə faizlər və digər ödənişlərin hesablanması da sentyabrın 27-sindən dayandırılır. Bu qərarla Həmin müharibə dövründə həlak olan mülki vətəndaşların da istehlak kreditləri hesablanmış borc və digər ödənmələr silinir. Son günlər sosial şəbəkələrdə tez-tez banka borcları olan hərbiçilərin müraciətləri yayımlanırdı.